Müharibə başlayıb, nəbatət bağındayam. Hava yaman soyuqdur, özüm də biraz xəstə. Heyf evdən çıxanda papaq da qoymamışam. Anam elə bilir ki, ölüm ayağındayam. Müharibə başlayıb, nəbatət bağındayam. Mən səni gözləyirəm. Eləcə dayanmışam Eldar şamının altda. Gör, adam adında ağaclar var həyatda. Ağacların üstündən yıxılan balacalar böyüyür, igid olur. Mən səni gözləyirəm. İndi amma bəlkə də bu ağacın adaşı Şuşada şəhid olur. Mən səni gözləyirəm. Gəlsən, soruşma məndən vətən sənin üçün nədir? Bax indi dediklərim hamısı bəhanədir. Anamın olduğu yer, atamın yatdığı yer, bir də sən hardasansa ora mənə vətəndir. Mən atamdan bilirəm, ölüm bədahətəndir.